Avropanın yeni avtomobillərin qiymətləndirilməsi təşkilatı növbəti kraş testlərinin videolarını paylaşıb. Burada 8 avtomobil imtahana çəkilib. Citroen C3 Aircross, Mitsubishi Eclipse Cross, Opel Crossland X, Seat Arona, Skoda Karoq, Volvo XC60, Volkswagen Polo və T-Roc. Bütün maşınlar ən yüksək qiyməti 5 ulduzu qazana bilib. Ən yaxşı göstərici isə Volvo XC60-a məxsusdur. Crossover ön sərnişinlərin qarşı tərəfdən qorunmasına görə 37,2 bal əldə edib. Yəni, o maksimal qiymətə nisbətən 98% təhlükəsiz hesab olunub. Bununla İsveç off-roadunu ilin ən təhlükəsiz avtomobili adlandırmaq olar. Amma rekord hələ də Alfa Romeo Giulia-da qalır. 37,4 bal. Cari testlərdə ikinci yeri Mitsubishi Eclipse Cross tutub. 36,9 bal və ya 97%. Sonrakı sıralama belədir. Volkswagen Polo və T-Roc, Seat Arona, Skoda Karoq, eləcə də Opel Crossland X və Citroen C3 Aircross. Yüksək qiymətlərə baxmayaraq, mütəxəssislər son iki maşının arxa sərnişinlərinin təhlükəsizliyinə görə bir qədər narahatdırlar. Gravity Industries startapının yaradıcısı, Britaniyalı mühəndis Richard Browning özünün hazırladığı kostyumla uçaraq dünya rekorduna imza atıb. Guinness-in rekordlar kitabının saytında yayılan xəbərə görə Richard 3-cü cəhddə saatda 51,53 km sürət yığmağa nail olub. O, 100 metr hündürlüyə qalxmağı bacarıb və daha sonra suya düşüb. Mühəndis analoji əl işini Dəmir Adam filmindən ilhamlanaraq düzəldib. Dedal adını alan uçan kostyum mart ayında təqdim olunmuşdu. Prototipləşdirmə, elektrik güc sistemləri və elektrik saxlama sistemləri hazırlayan Kaliforniyanın Rice Advanced Engineering Systems və Research Technology startapı 6 motorlu Tachyon Speed hiperkarını göstərib. O, işıq sürətindən də cəld olan Tachyon hipotetik zərrəciyinin şərəfini adlandırılıb. Ekstremal variantlı iki qapılını ümumi at gücü 1250-yə bərabər olan 6 motorla təchiz edirlər. İlk 96 km/saat sürəti yığmaq üçün hiperkara 3 saniyədən də az vaxt lazımdır. Tachyonun maksimal sürəti saatda 386 km-ə çatır. Şəhər mühitində gediş ehtiyatı 241 km-dir. Kupeyə xromo-molibden ərəntisindən boru kəməri quraşdırılıb. Onun da üzərində karbon fiber materialından panellər bərkidilib. Adı çəkilən materialdan hətta aerodinamik kuzov, arxa antiqanat, ön spoiler və diffuzor da ərsiyə gəlib. Hiperkarın bəzi konstruksiya elementləri 3D printerdə çap olunub. Tachyon Speed avtomobilinin avadanlıqları siyasında bir neçə rejimli sürüşməyə davamlı sistem, fırlama vektoruna nəzarət sistemi və tənzimlənən asma daxildir. Elektriklə işləyən hiperkarın nə zaman kütləvi istehsal olunacağı və neçəyə başa gələcəyi barədə isə məlumat yoxdur.